Kanalımıza müraciət edən Nəzakət Məhərəmova bildirir ki, onun övladı Şerşevski-Terner sindromundan əziyyət çəkir. 21 yaşında olsa da bədən üzvləri və daxili orqanları 9-10 yaşındakı uşaqdakı qədər inkişaf edib, lakin əqli qüsurlu deyil. Vətəndaşın sözlərinə görə övladının xəstəliyi ilə bağlı aylıq müavinət alması üçün müraciətlərinin qarşılığında onun övladının psixoloji dispanserdə yatmasını yalnız o təqdirdə müavinət üçün müraciətinin qeydə alınacağı bildirilib. Deyir ki, qızının əqli qüsuru olmadığı halda belə bir prosesdən keçməsi və cəmiyyətdən təcrid olunmasını istəmir. Təfərrüatlar video reportajda. Himayəmdə ağır Şerşevski-Terner sindromlu Q96 ağır xəstəlikdir. Bu himayəmdə bax bu uşaqla anadan olub 2000-ci il yanvarın 17-si ürək qüsuru ilə anadan olub. Sepsizlə mədə bağırsaqdan OMD-də də yatıb. 7 saylı infeksiyon xəstəxanada da yatıb. Amma bu virusu biz bu infeksiyanı bunda bu xəstəliyin olmasını 17 yaşında elmi təhqiqat mama və ginekologiyanın üstündə doktorumuz var idi. Leyla doktor. Leyla doktor bunu bütün o müalicələri ginekoloji müayinələr eləyən zamanı ortaya çıxdı ki, bəli bu uşaqda bütün orqanlar inkişafdan qalıb. Bu orqanların inkişafdan qalmasına səbəb də keçirdiyi anadan gəlmə genetik, yəni nəsildən nəsilə keçmə, Şerşevski-Terner sindromu Q96. Nitqini 6-7 yaşında açıb, nitqini gec açdığına görə 9 yaşında birinci sinifə gedib, tam açamır da. Məsələn, su görürdü 7 yaşında, belə eləyirdi. Yəni, nitqi də gecikmişdi, eşitməsi ümumiyyətcə çox zəif idi. Amma bunları mən bilmirdim. Mən ona ürək qüsuruna görə Azərbaycan, Türkiyə, İran, yəni bu ölkələrdə 2010-cu ilə qədər bu ölkələrdə bu uşaq imkanım olan qədər müalicə eləmişəm. Sırf ürəyinə görə. Bunda ürəkdə çəpərlər arası, çəpərdə 12 milli diametrdə bir dəlik var. Müalicələrlə bir təhər bugünə qədər yaşadan Allah yaşatmışam. 2017-ci ildə bunun elə bil nitqinə görə 2009-cu ildə birinci sinifə gedib. Hal-hazırda 11-ci sinifdədir nitq gecikdiyinə görə. Evdə təhsil alır. 219 saylı məktəb Səbail rayon. Evdə təhsil alır. Bu il 11-ci sinifdir. 2017-ci ildə mən bunu indi anayıq da qız uşağıdır. Müəyyən bir problemlə əlaqədar qadın həkiminə apardım. Orada aparata salınanda bunun bütün orqanları, eləcə də qadınlıq hamısı inkişafdan qalmışdı. Ürək, sümük yaşı, sonra canım səhətisin, qaraciyər, mədə, bütün orqanlar, qadınlıq, yumurtalıq hamısı. Onda həkim şübhələndi. Bizdən bu xəstəliyin analizin, həm də insulin, insultat hamısının analizlərini Azərbaycanda bu xəstəliyin nə laboratoriyası var, nə müayinəsi var, nə müalicəsi yoxdur. Azərbaycanda Türkiyəyə göndərdik sağlam ailə klinikasının əli ilə. Nə qədər xəsarət tövmüşəm. Həmən analizi bütöv götürmək üçün hələ bir təyinat 1070 manatdır. O da doza təyinatı. Analizin özü bütöv bu xəstəliyi götürəndə 4000-ə qədər pul eləyir. Əvvəl pandemiyaya qədər imkanım var idi, eləyirdim. Pandemiyadan sonra olmadı, iş gücü olmadı. Hal-hazırda özüm evlərə işə gedirəm, tibb işi ilə, məsələn, iynədir, sistemdir, ya təmizlikdir, anayam da baladan ötürü o görlən, çeynlə, iynə ilə gör eşərsən, o cür vəziyyətdəyəm. Bu işlə əlaqədar 2017-ci ildə 2017 iyunda bu xəstəliyi təsdiqləndi. 7 saylı 6-dır, 7-dir gənclikdə bu arenanın yanı, odlar yurdunun yanı. Orada xəstəxanada epiqrızı çıxdı, bax. Epiqrızı. Ki epiqrızda özdə həqiqi epiqrızdır. Bəli, bu uşaqda anadan gəlmə Şerşevski-Terner sindromu Q96, 3 taylı qapağın çatışmamazlığı, ayaq sümüklərinin xəstəlik verdiyi fəsadlardan varus deformasiyası, barmaqlarda çatışmamazlıq, ayaq barmağında orqanların geriləməsi, inkişafdan qalması, gözdə astigmatizm, nevrasteniya, bir də qaldı qadınlıq, bütün orqanlar, sümük yaşı da 17 yaşında olduğu halda apardıq travmatologiyada sümük yaşını yoxladılar. Respublika Travmatologiya İnstitutunda 5-6 yaşında uşağın sümük yaşı 2017-ci ildə. Sonra mənə həkimlər dedi ki, poliklinikanın həkimləri, ay ana, sən bu uşağa pensiya düşür. Həmən vaxtı biz yaşayırdıq, indi də orada qeydiyyatdayıq, müvəqqəti qeydiyyatdayıq. Gənclikdə Nərmanov rayon
Həsən Əliyev küçəsi 94B mənzil 9. Mən 18 saylı poliklinikan baş həkiminin köməkliyi ilə, bunu endokrinoloqu Pərvin doktorun köməkliyi ilə, indi düzdür, onlar da əziyyət çəkdi, mən də əziyyət çəkdim, adam haqqı itirməz. Bundan qabaq Ağdaşda, biz Ağdaş qeydiyyatıq əslən, Ağdaşda mən poliklinikaya müraciət elədim, məndən uşağım xəstə olduğu halda məndən pul istədilər ki, ver şey yazaq buna. Qrupa, hal-hazırda 21 yaş var, 9-10 yaşda uşağın, sümük yaşında 9-10 yaşda uşağın orqan inkişafıdır. Qulaq, bir qulaq 70-75% sənədim də var, kind uşaq qulxavu eşitmə mərkəzi. Orada aparatda hamısının xərcini çəkmişəm. Kind uşaq qulaq eşitmə, oradan oran da peçatdır. Bir qulaq 75% yoxdur eşitmə, bir qulaq 45% eşitmə. Bu uşaq bir şeyə qulaq asanda əlin qoyur belə. Obri qulaqla görüm nə eşidərəm. Bu boyda xəstəlik olduğu halda Respublika Əlillər Cəmiyyəti, Dövlət Sosial Müdafiə Nəzdində Respublika Əlillər Cəmiyyəti mənim uşağımın qabağına qərar qoyur ki, nədir nədir mən uşağıma pensiya tələb eləyirəm. Mənim uşağımın qabağına qərar, mən anayam. Bunun bir dənə inkişaf eləyən beyni var. Bunun beyni kompüterdir. Yeganə inkişaf eləyən orqan beyindir. Mənim uşağım dəli deyil, mənim uşağım psix deyil, mənim uşağımın bu boyda bütün müəllimləri deyil bunu ki, Arzu Liboy sinifdə, Liboy institutda oxuyası uşaqdır. Mənim qabağıma şərt qoyur ki, apar uşağı 2 saylı psixoloji dispanserdə yatızdır Fuad İsmailov, rəy versin sən uşağın pensiyasına imtina yazmayayım. Bu nə deməkdir? Mən bunu cəmiyyətdə istəyirəm, anayam da mən öləndən sonra heç olma balam cəmiyyətdən uzaqlaşmasın. Dünyanın bütün ölkələrində belə uşaqları cəmiyyətə öyrədirlər. Türkiyədə, Almaniyada, bütün ölkələrdə belə uşaqları, ümumiyyətcə qüsurlu uşaqları cəmiyyətə alışdırırlar ki, onlar da cəmiyyətdən faydalansın. Amma bu bizim Azərbaycanda belələrini cəmiyyətdən uzaqlaşdırırlar. Niyə? Mənim prezidentim, ölkə başçım, siz deyirsiniz ki, dövlət məmurlarının öz başınalığını, bu cür riyakarlığını görəndə ay xalq, çəkiliş elə mənə siqnal ver. Bax, sənə siqnal verirəm. Dəfələrlə xanıma faksla məktub telegram göndərmişəm. Telegramdan qabaq 7-8 dəfə məktub yazmışam. Bu 4 ildə 2017-dən bu yana prezidentə də xanımına da fotda olmuşam 3 dəfə. Heydər Əliyev fondunda. Laylaya çalıblar, hədirəcək. Laylaya çalıblar, getmişəm. Laylaya çalıblar, artıq yorulmuşam. Ay prezident, hara baxırsam, bax, mənəm, qazilər deyil. Siz axı bunu izləyirsiniz. Sahil Babayev kimdir ki, Nazirlər Kabinetin üstünə atır ki, Nazirlər Kabineti mənə belə qərar verir, mən dəftəkə belə qərar verirəm. Belə şey olmaz, hey. Allah haqqı olmaz. Mən balamı cəmiyyətdən uzaqlaşdırmaq istəmirəm. Bəlkə də bu cəmiyyətə gələcəkdə ən yararlı bir fərd kimi cəmiyyətin üzvü olacaq. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.